Dünya şöhrətli Hollywood aktyoru Jean-Claude Van Damme'ın gəlini, piyanoçu Suad Acizadə bacısı Selcanla bağlı paylaşım eləyib. Bacılar Los Angeles'də yerləşən Melrose Rooftop Teatr baş çəkiblər. Bununla bağlı musiqiçi sosial şəbəkə hesabında məlumat verib. Suad Selcanla bərabər əyləncə dolanlarını lentə alaraq izləyiciləri ilə bölüşüb. Kiçik bacımdan damda konki sürdüyü, o çox yıxıldı. Kim biləydi ki, 80-ci illərin filmlərinə baxanda konki sürmək çətin olacaq. Eyni zamanda onlar konki üzərində rəqs edirlər. Əgər Los Angeles'də yaşayırsınızsa və ya səfər edirsinizsə, bura mütləq görünməli yerdir. Yaddan çıxarmamaq üçün yadda saxlayın deyə Suad Acizadə yayımladığı şəkillərə şərh yazıb. Xatırladaq ki, Selcan İncə Sənət Gimnaziyasında təhsil alıb, qeyd eləyək ki, Selcan Acizadə bədii gimnastika üzrə dünya və Avropa çempionatının finalçısıdır.